Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin Astara rayon polis şöbəsinin və Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı polis əməkdaşlarının Astara rayonunda keçirdikləri birgə əməliyyat axtarış tədbirləri zamanı qanunsuz olaraq odlu silah və onun kompleks hissələrinin saxlanması və gəzdirməsi, narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olan 6 nəfər Astara rayon sakini saxlanılıb. Saxlanılan şəxslərdən 700 qram narkotik vasitə olan heroin, 100 qram narkotik vasitə olan amfetamin, 1 kilogram, 380 qram tiryək və 460 qram həşiş qətranı, həmçinin bir ədəd naqan tipli odlu, bir ədəd pnevmatik silah və bir ədəd maska aşkar edilərək götürülüb. Belə ki, Astara şəhər sakini 44 yaşlı Gülxan Zabitağaoğlu Əliyevdən bir ədəd naqan tipli odlu və bir ədəd pnevmatik silah, 700 qram narkotik vasitə olan heroin, 1 kilogram tiryək və 100 qram narkotik vasitə olan amfetamin, eyni zamanda Astara rayonunun Ərçivan və Şahağacı kənd sakinləri Ələddin Aydınoğlu Məmmədovdan, İqrar Nərmanoğlu Mirzəyevdən, Akif Boyluoğlu Nuriyevdən, Rəvan Allahverdioğlu Rüstəmovdan, Abuzər Xandadaşoğlu Əhədovdan müxtəlif növdə və müxtəlif miqdarda narkotik vasitələr aşkar edilərək götürülüb. Hazırda polis narkotik vasitələrin və odlu silahların hansı mənbədən alınması istiqamətində tədbirlərini davam etdirir. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, araşdırma aparılır. Elza İsayeva, Rəhman Məlikov, Dünya TV.